Azərbaycan çempionatıyla bağlı UEFA araşdırmalara başlayıb. Biz bunu mətbuatdan da oxuduq. Bu da səhv etmirəmsə danışılmış oyunlarla bağlıdır. Başlıq da belədir. UEFA Azərbaycan çempionatıyla bağlı qumar araşdırmasına dırnaq arasında başladı. Ne demeydi bu Xəqani mənim sizcə? Çox bilirsiniz, bu artıq birinci dəfə deyil ki, belə Afiyaya belə bir xəbərdarlıq məktubu daxil olur. Hər mövsümdə bu, xüsusən də ilk növbədə birinci dəstə komandalarına aiddir. Düzdür, indi hələ onlar ikinci Uzun liginə. illər futbolda olmuşsunuz. Ümumiyyətlə, UEFA-nı nə şübhələndirir ki, nə əsaslanıb, hansı faktla müraciət edir Afiyaya? Bilirsiniz, onlarda həmişə çox samballı məlumatlar olur. Onların hər yerdə nümayəndələri var, oyunların nəticəsi, hansısa bir hissənin nəticəsi. Yəni, orada hər şeyi onlar diqqət yetirirlər və çoxu da özün doğruludur. Düzdür, onu açıb ağartmırlar bizimkilər, amma əksəriyyəti özün doğruludur. Birinci divizyonda bu daha çoxdur, ikinci liginə hələ məşğul olmayıblar, amma mən bildiyim qədər orada da belə hallar var, hətta hakimlərlə də bağlı siqnallar da var. Yəni, yenə deyirəm, UEFA ilə belə o xəbərdarlıq məktubunu göndərmir. İndi araşdırma gedir, yəqin yenə də kimlərisə futboldan ya ömürlük uzaqlaşdıracaqlar, ya da haqlarında cinayət işi başlayacaqlar. Bu düzdür. Sözsüz ki, fakt olmayan yerdə nəyisə Təbii demək o... mümkün deyil, heç düzgün də deyil. Əgər hər hansı bir fakt yoxdursa, mən heç imkan vermirəm ki, bu studiyada bu barədə söhbət olsun. Sadəcə olaraq araşdırmalar başlayıb, maraqlıdır ki, bunun yekunu necə olacaq? Əlavəniz var, Anar? Yox, artıq yəni araşdırma başlayıbsa, bu bir ilk hal deyil. İlk hal deyil. Yəni bundan əvvəl də dəfələrlə olub. Biz Avropada da olur. Elə son Almaniyada da belə bir hadisə baş verdi. Hamburgun qapısının məlum öz qapısına vurduğu gol. Yəni artıq onunla da bağlı UEFA şübhələri araşdırma aparılır. Yəni belə məsələlərdə baxmırlar da ölkə hansı ölkədə. Yəni şübhələr var. Etiraf edək ki, son turlar birinci divizyonda da, hətta yüksək liqada biz özümüz də müəyyən şübhəli qollar görmüşük. Əgər biz bunu görürüksə, təbii ki, tək bu deyil. Orada müəyyən pul qoyuluşu olur da, müəyyən saytlarda, orada müəyyən o şübhəli nəticələri həmin görsən saytlarda oyunun startına az qalmış götürülür və ya tanıdık bir iki sıradan sonra həmin onun nəticəsi çıxardır. Yəni, belə məsələlər də əlavə. Yəni, kifayət qədər məqamlar olur ki, UEFA şübhələnir və artıq birbaşa federasiyaya məktub göndərir ki, yəni, belə faktlar, siqnallar var ya, araşdırma aparır.